Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı ilə mənəm Kamil Eldəroğlu. Real İntervyuda bu dəfə biz Avropanı bürüyən aksiyaları müzakirə edəcəyik. Eyni zamanda bu aksiyalar fonunda dincəhaliyə qarşı polislər tərəfindən həyata keçirilən zorakılıqlar və kütləvi həbsləri müzakirə edəcəyik. Qonağım isə rejissor, araşdırmacı İdris Seydardov. İdris müəllim, hər vaxtınız xeyir olsun, xoş gəldiniz. Xoş gəldik. E, İdris müəllim, Eyni anda Avropanın bir neçə ölkəsində başlayan aksiyalar və bütün bunların fonunda dinc insanlara qarşı həyata keçirilən zorakılıqlar, kütləvi həbslər ümumilikdə Avropada nə verir baş. La bu bir e, siyasi sualdır və mən əslında buna daha çox e, siyasi deyil, mədəni bir cavab, mədəniyyət üzərindən bir cavab vermək istərdim, çünki siyasətdə nə olmasını biz o qədər də e, dərinliklərini və sözünə sahib deyil, amma mədəniyyət kimliyi olaraq bu normal gözlənə bilən bir prosesdir. Çünki Aha. 200 illik e, modern dünyanın bizə təklif elədiyi e, dəyərlər e, özünün e, son qrupunu yaşayır, riflasını yaşayır. Çünki e, faktiki olaraq e, bu dəyərlərin bundan sonra necə hansı çəkildə, hansı düzəndə olmasına hələ e, qərar verilməyib. Ona görə də E, bu belə proseslər yaşanılacaq. Bu sadəcə olaraq siyasi deyil, həm də mədəniyyət krizisidir. Böyük bir mədəniyyətlərin e, ansı ki, Avropa qərb özünü civilization formatında mərkəzə yerləşdirmişdi. Onun qırğubudur. Yəni biz sadəcə olaraq onun e, o dövrün şahidləriyik. E, İdris müəllim, ümumdə Avropa Avropa ölkələri üçün əsas əldə bayraq olan məqamlardan biri demokratiyadır. Amma e, biz proseslərə daha yaxından nəzər saldıqda bu aksiyaları gördükdə və burdakı zorakılıqları görəndə artıq demokratiyanın bir-birinə zidd olduğunun da şahidinə oluruq. Yəni belə deyək, Avropa siyasətlərinin kratiyası demosuna mənfi təsir göstərməkdədir. Bu isə təbii ki, e, sizin də vurğuladığınız kimi bəlli olan bir məsələlər idi. Amma bu gün ortada bir reallıq da var. Məsəl üçün özünün demokratiyasında olan problemləri görməyənlər başqalarına, məsəl üçün, gil uzada bilər və ya onların demokratiya anlayışına hansı bir təsir gücünü göstərməyə çalışır. Bununla bağlı fikirlərinizi öyrənmək istədim. Siz, eee, bayaq dediyim kimi, civilization modelində dünya özünə bir institutlaşma hazırladı. Yeni dünya, modern dünya və eee, bu institutlaşmanın da əsas rıçaqlarını əlinə aldı və eee mənim təklif elədiyim dəyərlər ən üstün dəyərlərdir və mənim təklif elədiyim dəyərlərlə yaşamayanlar eee qarşısındayam və buna düşmən kəsiləcəm. E, yəni bu e, uzun müddətli davam edən bir prosesdir. Buna e, müqavimətlər daima oldu. Və son nəticə olaraq demokratik dediyilən bir institut mən nəyi satıram, necə satıram, hansı formatda satıram? dəyərlərin ə, içərisini ucduzlaşdırdı. Çünki biz bunun 2014-2015-ci illərdə Əynulla Fətullayevlə ə, bərabər bizim Avropada uzun müddətli səfərlərimiz oldu. Yəni mən həmin ə, səfərlərdə rejissor olaraq ə, iştirak etlədim. Əynulla Fətullayevin araştırmaları idi. <coughs> Yəni görəndə sizin ə, kanalda bu ə, materiallar yayımlandı. Təbi. Almanın günahı, soyuq demokratiya, Avropanın oğurlanması. Yəni bütün bu filmlərdə biz ə, bir şəkildə onlara öz içlərindən baxmağa çalışdıq. Yəni bu sistem nədir? Bu sistemin problemləri nədir və bu sistem bizdən nə istəyir? Biz onlardan nə istəyirik? Yəni bütün bu şeyləri müqayisə elədikdə faktiki olaraq ə, Bugünkü dünyanın içerisinde yaşayan bir tənəzzülü gördük. Fərqi yoxdur o e, dünyanın böyü və kiçiy ölkəsinə ayırmadan, demokratik və qeyri-demokratik məsələsini ayırmadan. Yəni sadəcə olaraq nə baş verir? Yəni demokratik dediyimiz dəyərlər bu günləri təqlin elədiyi şeyləri e, nə üçün və hansı dəyərlər üçün təqdil eləyir. İçinə girib içindən baxmağa çalışdıq. Və düşünürəm ki, Azərbaycan tələmək anında ilk dəfə idi ki, belə bir baxış yaranırdı və eee filmlərin də, yəni həm burada Əynulla Fətullayevin yəni bir jurnalist bacarığını xüsusi dəyərləndirmək e, lazımdı, çünki əhali, e, yəni Avropada yaşayan sosial institutların, ictimai institutların deyək ki, bütün ə, parametrlərində münasibətlərini qurup və onlardan həm müsahibələr alındı, həm eee deyək ki, fikirlər, mülahizələr alındı və eee bizim gözümüzlənd deyil, onların gözüylə onlara baxmaq cəhdiy yarandı. E, İdris müəllim Maraqlı məqamlara toxunursunuz və bilmədə belə bir neçəl bundan öncə e, bu filmlər hərsiyə gəlmişdi və mənim üçün maraqlı Almanın günahı Almanın sonunu gətirə bilərmi? Çünki e, hardan baxsaqla, onların öz gözüylə baxsaq, bir neçəl bundan öncə baş verən proseslər e, bu gün də yenə də eyni ağibəti ilə davam eləməkdədir. Siz bu <coughs> modern e, dünya dediyimiz bu gün e, özünün postmodern dövrünü yaşayır bu modern dünyanın qurucuları var və bu qurucuları e, deyək ki fransızlar bu quruculuqda mədəniyyət olaraq, almanlar bu quruculuqda fəlsəfə olaraq, ingislilər bu quruculuqda iqtisad olaraq daxil olmuşdular. Yəni e, kim nəyə nə qədər nail ola bildi, institutlaşmanı kim necə bitirə bildi, kim hansı mərhələdə yarım bıraxdı. Yəni e, ciddi fəsadlar yaradıldı. Çox ciddi fəsadlar yaradıldı. Yəni <coughs> insanlıq taleyində və insan kimliyində e, dünənə qədər və bu günə qədər yaşanmayan bir təcrübələr yaşandı. Yəni bu e, faktiki bu gün insan krizisi var. Fərq etməz bunun Avropasında, e, de, yəni bu bunun səbəbkarı nədir? Bunun səbəbkarı Qərb civilization modelinin e, dünyaya ixrac eləmək istədiyi sistem. Sistem özü problemlidir. Aha. Və sistemin içərisindəki problemlər mən bu ə, bu insanı istəyirəm deməklə və o insanı faktiki olaraq ə, içini boşaltdı və öyrədilən insan şəkillərinə saldı. Yəni ə, öyrədən kimdir, öyrədilən kimdir? Və həmya mən sənə öyrətmək gücündeyim, öyrədə bilərəm bir eee baskısı ilə gəldiyi anda da müqavimət gördüyündə onu aftaritar və ya 72 fərqli fərqli adlarla e, tiranik fərqli fərqli adlarla adlandırmağa başladı. Niyə? Çünki e, səbəb və nəticələri müzakirə eləmədən mən buna sahibəmsə, mən bunu səndən almaq zorundayam. Amma aldığında da nəyə görə alıramın? Artıq onu açıqlamır, onun içərliyini tanıtmır. Az öncə vurğuladınız ki, biz e, filmə irs gətirəndə 1000 il bundan öncə biz öz gözümüzlə yox hadisələrə, proseslərə onların öz gözləri ilə baxmağa çalışırdıq. Təsəvvür edin indi də onların gözüylə bağlısız və dəyişən mənzərə varmı? Ümumdə mənzərə hansı formadadır? Dəyişir, dünya dəyişir. Dünya dəyişir, artıq, eee, dünyanın dəyişməsində, eee, faktiki olaraq belə deyə də deyək ki, dünya iqtisadi formunun rəhbəri Klaus Schwabın dediyi bir model var da, create reset, dəyişən, eee, Ə, sıfırlanma, yəni inqilabı sıfırlanma. Yəni dünyanın fərqi yoxdur ə, bütün ə, parçalarında və mən kiməm, hardayam və bundan sonraki vəziyyətdə nə olacağam dərdinə yaşayır. Bu gün hamının dərdi var. Amma ən böyük dərd Avropalandır. Çünki dünənə qədər bizə dəyər ixrac eləyən, istehsal eləyən və ə, daima təyərləri ilə qürur duyan bir sistem iflasa gedir. Amma bu iflasa getdikdə istər istəməz içərisində böyük e, dünyaya satdığı və yaxud istifadə elətdirdiyi modellər çökür. İnstitutlar çökür. Və bu institutlar əslində qurulmuşdu arxa gücü kapitalın üzərində. Və institutlarla kapitalın arasında tərəfsiz, yəni e, bir qeyriməyənlik yaranır. Çünki bütün hallarda bu sistem kapitala xidmət eləyirdi. Yəni e, adına da kapitalizm qoyduğumuz bir sistemin, kapital üzərində qurulan bir sistemin kapitala xidməti vardı və sistem də bütün hallarda buna xidmət eləyirdi. İnsan hüquqlarından tutmuş demokratik dəyərlərinə qədər sonucunda kapital dayanırdı. <coughs> Çünki insan dəyəri kapitalına görə müəyyən olunurdu, o gücə görə müəyyən olunurdu. İndi bu sistem çökür və bu sistemdə də dünyanın götübləri dəyişir. Dünyanın kimliyinin mərkəzi dəyişir. Ha bu mərkəzdə də biz də onun fəsadını yaşayacağıq. Amma o ən böyük zərbə, ən böyük fəsad Avropaya dəyəcək. Təbii ki Almanın günahı Almanın sonunu gətirir deyə bilərik. Yəni, eee, siz orada iki əhəmiyyətli bir nüans vardı. Avropanın oğurlanması. Yəqin ki, e, Avropa qədim Yunan mifologiyasında oğurlanıb. Zevs üçün oğurlanıb gətirilib. Hardan oğurlanıb? Şərqdən oğurlanıb gətirilib Zevsə. Yəni e, bu da bir simvolik eee adıdır. Almanın günahıdır simvolik bir adıdır. Yəni bu alma əslində Xristian düşüncəsindəki, mifologiyasındakı almadır ki, bu dişlənmiş almadır. Yəni dişləndi və günah günah yaşadı. Bu əslində altındakı simvolik məna həmin almaya işarə idi ki, və ikinci bir alman dediyimiz kimliyə işarə idi ki, yəni istehsal etdiyi E, dəyərlərin e, sonunu, qrubunu yaşayan bir sistemin elə bilinc ki bir eliqiyəsi idi. Amma bir şeyinə toxunmadan sadəcə olaraq necə var eləcə əks etdirməyə çalışdı. Təbii olduğu kimi göstərməyə çalışmısınız və e, az öncə dəyərlərdən danışdıq. E, təbii dünyanın hansı ölkəsi olur olsun, fərq etməz, orada dəyərlər, xüsusən də mədəni dəyərlər ilk pillədə qərarlaşır. Yaxşı, mədəni dəyərlər necə? Bu tip zorakılıqları bu tipin əhaliyə qarşı kütləvi həbsləri qəbul edirəm. Siz e, postmodernin postmodernin dünyanın içərisində qəribə bir e, insan qaddarlığı, insan düşmənçiliyi başladı. Yəni tükənən insan faktiki olaraq e, bitmiş bir insan e, içinə girib və içinin dərindliyində batmış bir insan Bu postmodern dünyanın mənzarasındakı insandır. Yəni bu insan krizistədir. Sənət olaraq krizistədir, mədəniyyət olaraq krizistədir, siyasi olaraq krizistədir və bunu bu krizistən necə xilas eləyə bilərik? E, yəni bundan sonrakı e, Alman fəlsəfəsi bunu oradan xilas eləyə bilməz. Çünki zamanında Alman fəlsəfəsi e, Xristianlıqdan xilas ola bildi. Yəni protestant bir düşüncəyə çevrilməklə ə, həm özünü, həm də Avropanı xilas eləmək pozisiyasını özlərinə yükləmişdi. Ə, təmin edə bildimi, edə bilmədi. Bu tək Almaniyanın yox, hətta Avropanın, ə, bir fransızın da, Almanın da, Hollandın da, yəni ə, orada Ümumiyyətlə dövlətlərin orada ayrı-ayrı dövlətlər olan bir ərazilərin də hər birinin insan kimliyinin şəkli problemli insandır. Və bu problemli insan artıq ə, nə qədər maddi təminat olaraq özünə mənim ə, hər şeyim var, lüksüm var deyilsə də, içərisi boşdur və bu boşluq onun mütləq şəkildə bir ə, alma kimi dişlənmiş şəkildə, bir şəkildə bir kənara atılacaq. İdris müəllim, bir nəsə bundan öncə Avropanın mərkəzində Orkutib aksiyaların keçirilməsi xüsusən Almaniyada, Fransa da, Belçikada və digər ölkələrdə hansı ki aksiyalar keçirildi və bunlardan üçündə daha çox əhaliyə qarşı zorakılıqlar tətbiq edilirdi. Məsələn, Fransa da bir günsünə 56 nəfərin həbs olunması heç də kiçik bir rəqəm deyil və Fransa hansı ki dünyanın digər ölkələrinə demokratiyanı diktə eləməyə çalışır. Nə dərəcədə doğrudub bütün bunlar? Bu e, siyasi və siy politoloqların verəcəyi cavabdır. Məndən biraz e, amma mənim gördüyüm odur ki, mən dəyişən dünyada, yeni düzəndə artıq Avropanın özündə də ə, kapital dünyasına etiraz, çünki bu maya idi. Mayanın əsas parametrlərindən biri keçmiş ə, zəhmətkeş və sosialist prinsiplərin mərkəzə yerləşməsidir və Avropada artıq ə, kapital dünyasından sosial dünyaya keçid üçün bir mərhələ hazırlama ərəfəsindədir. Yəni bu sosial ə, dövlət və sosial məsələlə Ə, kapitalizmdən sosializmə keçid mərhələsini ə, hazırlama dadı da ola bilər. Yəni bu siyasi müstəvidə onu bilmərəm. Yəni orada o içərilikdən tam olaraq ə, detallı xəbərim yoxdur. Amma bir şəkildə deyim ki, ə, mədəniyyət düşüncəsində bu ə, modern insanın yəni iflasıdır. Yəni modern insan artıq iflas eliyi və axtarışdadır və bu axtarışdan necə çıxacaq? hansı təkliflərdən çıxacaq? Yəni bu təkliflərdə yalnız ə, bu təkliflər çərçivəsində rusun ə, təklifi varmı, yoxdur. Ruslar bu prosesin çərçivəsində iştirak etmirlər. Ən ciddi təklif müstəvisi Çinə aiddir. Yəni mən bunu mədəniyyət müstəvisində deyirəm, siyasi müstəvidə deyə bilmərəm. Çin sadəcə olaraq ə, dünyaya ə, mədəniyyət müstəvisində təklifi var. Avropanın təklifi varmı? Yoxdur. O krizisi yaşayacaq və bundan sonrakı dünyada kimin təklifi varsa və kimin təklifi bütün insanlar tərəfindən rahat qəbul olunacaqsa, o modelə doğru insanlar rahat seçim və həyat şəraiti quracaqlar. Avropada bu krizis nə qədər vaxta qədər davam edə bilər sizcə? bu krizis çoxdan başlayıb. Yəni, eee, deyək ki, bu 19-cu əsrin e, sonu, 20-ci əsrin əvvəllərində elə Alman Şpenqler eee Avropanın qrubu adlı bir kitab yazdı. Yəni əslində e, o qrubu 20-ci əsrin əvvəllərində artıq hesablamışdı. Çünki Bu qrubun içərliliyindəki problemlər, insitlaşmalar və ə, qurumlaşma, insan kimliyinə münasibət problemli ə, ə, detallardan qurulub. Yəni əslində bu protest üstündə qurulub. Hər şeyə etiraz edəcəksən, amma hər şeyə etiraz eləməyin də bir mərhələsi və bir müstəvisə olmalıdır. Yəni bu protest əxlağı artıq bitir başqa bir axlaq, başqa bir düşüncə, başqa bir yanaşma yaranmalı idi. Yəni e, inqilablar, protestlər, çünki protestant əxlağının e, dünyaya gətirdiyi dəyər sisteminin ana parçalarından biri idi bu. Ha, bu problemlər e, yarattı mı, yarattı. Müəyyən düzən <coughs> yarattı mı, yarattı. Yəni bunu artıq e, deyək ki, kulturoloqlar, sosioloqlar artıq müzakirə edib E, nəyi dünənə buraxıb nəyi gələcəyə aparmaq. Onun üçün də əslində o böyük sıfırlama deyilən, e, məsələ dünənindən tam şəkildə qurtulub gələcəyə hesablanmış parametrlərin və mexanizmlərin yerləşməsinə mütəfəq olmaq e, ana e, məqsədlərdən biridir. İdris müəllim az öncə vurğuladınız ki, artıq dünya dəyişir, düzən dəyişir. Bax, bir neçə bundan öncə filmlər ersiyə gətirdiniz. Eyni filmləri yenidən çəksəz Hansavro bölgəsindən başlayardınız? Vallahi, yəni, eee, o vaxtda bildiyimiz, eee, Avropa, yəni üç Avropanın üç üç təməl Avropa dediyimiz bir şey üç təməl üzərindən qurulub. Yəni biz o iki təməlin eee e, ikisi ilə hesablaşmamıza aparmamış, aparmışdıq. Yəni ki, filmlər hazırlamışdıq. E, yəni ki, Fransa, Almaniya, e, İngiltərə Yəni bu üç dövlət Avropanın təməllini və mahiyyətini ə, qoyan ölkələrdir. Yəni Almaniyaya baxışımız, Fransiyaya baxışımız, yəni filmlərdə ə, var, nədir əsas baxışımız. Biri mədəniyyət üzərindən baxar, digəri ə, fəlsəfə üzərindən baxar. Amma ikisinin də problemlərini insana, yəni bu bir var ə, söz içərisində bir şeyləri anladasan, bir də var rial həyatda bunun nəticəsinə baxasan. Hansı insanın, yəni Fransa bu günləri Avropada hansı insana sahibdir? Almaniya bu günləri hansı insana sahibdir? Və bu sahiblənmə hansı fəsadatları yaratdı? Hansı problemlərdir ki, onlardan hələ də qurtula bilmirlər? Yəni e, fərqi yoxdur. Almaniya, Fransa bunlar e, bu gün bizə təqlid olunan qərb dəyərlərinin e, qurucu elementlərini mərkəzə yerləşdirən dövlətlərdir. Yenə ya Almaniya, ya Fransa, Fə eyni yenə həmin marşrutu yenidən təkrarlayır. Təşəkkür edirəm mən sizə studiyamızda qonaq olduğunuz üçün və ətraflı müzakirə üçün. Hörmətli tamaşaçılar, qeyd edeyim ki, Real TV-də biz Avropa ilə Bryeyan aksiyalarını müzakirələdik. Qonağım isə rejissor, araşdırmacı İdris Heydarov idi. Bizdən hələlik bu qədər. Sizə real izləməyə davam edin.